Salam əzizələr, yenə karandaş məsələlərinin izahlarından biri ilə daha qarşınızdayıq. Nisbətən çətin bir sual izahına daha baxmış olacağıq. 53-cü sualda yazılıb ki, qırmızı və sarı rəngli karandaşlar 3dən artıq qırmızı karandaşın yanası olmaması şərti ilə düzülür. Toplam sayıları 5 və 6 olan qırmızı və sarı karandaşların mümkün düzülmə variantları arasında sonunda sarı karandaş olan variantların sayı ilə sonunda qırmızı karandaş olan variantların sayı arasındakı fərqi şey müəyyən edin. Deməli, bizə müəyyən sayda karandaşlar verilir. Biz nə etməliyik? Sonda sarı olan vəziyyətlərə baxmalıyıq, bir də sonda qırmızı olan vəziyyətlərə baxmalıyıq. Daha sonra sonda sarı olanlardan sonda qırmızı olanları çıxmağa çalışacağıq. Bizə 2 dənə karandaş sayı verilib, 1-5 verilib, bir də 6 verilib. Bunları tapmaq üçün iş üç nömrədə biz ümumi qayda qanunu tapmalıyıq. Ki, burada necə bir qayda qanunu var? Bunun üçün baxın, iş üç nömrədə baxacam ki, mənim 1 dənə karandaşım olsa, bu qayda qanunu necə olar? Əgər 1 dənə karandaşım varsa, bu ya sarı olacaq, ya da qırmızı olacaq. Sonu sarı ilə bitən hal budur, sonu qırmızı ilə bitən hal budur. Onsuz da bir dənə karandaşım var. Sanki əvvəli və ya sonu yoxdur. Ancaq bir karandaşdır. Sarıdır, bu da qırmızıdır. Arasındakı fərq nə olacaq? Baxın, bir hal burada, bir hal burada. 1 - 1 bizə verir 0-ı. Əgər bir dənə karandaşım olmuş olsa, sonu sarı ilə bitənlərlə, sonu qırmızı ilə bitənlərin arasındakı fərq nə olacaq? 0 olmuş olacaq. Daha sonra məsələn 2 karandaşım olsa necə olacaq? 3 karandaşım olsa, bunu 6-ya qədər düzürük ki, 6-ya qədər tapaq və doğru cavabımızı müəyyən edək. Əgər çiq karandaşım olmuş olsaydı. Baxın, sonu sarı ilə bitən alalar var, biri sonu qırmızı ilə bitən alalar var. İndi bunlara baxmış olsaq, baxın, sonu sarı ilə bitən alalarda sarı yazıram. Baxın, mən bura qırmızı da yaza bilərəm, bura sarı da yaza bilərəm. 2 alınmır. Bunu qısa şəkildə nə deyə bilərik? Baxın, sonu sarı ilə bitən alalarda bir dənə boş yerim var. Baxın, bura bir boş yerdir. Rəngim də ikidəndir, sarı və qırmızıdır. Daha önceki suallarda da etmiştik ki, baxın, bir dənə yerimiz varsa 2 üstü 1 bizə nəsən verir? 2-ni verir. Burada olur 2 dənə ehtimal. O 2 ehtimal açıq şəkildə də yaza bilərik. Sonu 2 hər ikisi sarı ola bilər və ya sonu sarı ilə bitdiyi halda birinci qırmızı ola bilər. Baxın, 2 dənə hal oldu. Bu halda sonu sarı ilə bitən e, variantların sayı olur? 2 olur. Bəs sonu qırmızı ilə bitən variantlar necə olacaq? Baxın, düşünün ki, 2 dənə karandaşımız var. Sonu qırmızı ilə bitibsə, bir dənə boş yerimiz var. Baxın, Fian da rəngimiz vardı. Sarı və qırmızı demişdi ki, rəng yazılı əsasında yer sayı və ya, karandaş sayı yazılır qüvvətdə. Baxırıq ki, burada bir dənə yerimiz var. Deməli 2 üstü 1 üzə verəcək 2-ni. Bunları açıq şəkildə yazmış olsaq, baxın, qırmızı qırmızı olar və ya sonu qırmızı olduqda birinci yeri də sarı olmuş olar. Yenə 2 dənə vəziyyət olar. 2 vəziyyət burada, 2 vəziyyət burada yaranmış olar. Bu aldı 2-dən 2 çıxanda yenə 0 alınır. Bura yazdıq yenə 0. Növbəti düşünəcəyik, bizim 3 dənə karandaşımız var əgər 3 sən qarandaşımış qarandaşımız olmuş olsaydı hansı vəziyyətlərdə indi ona baxacağıq. Baxın 3 sən nöqtəni bu şəkildə qoyuram. İndi son sarı ilə bitən vəziyyətləri ilk növbə tapasam, baxın 2 dənə boş yerim var. Elə deyil. Bu bizə nəyi verir? 2 + 2 bizə verir 4-ü. Deməli, burada 4 dənə düzülüş olacaq hansı ki, son sarı ilə bitən vəziyyətlərdə. 4 dənə düzülüşümüz olmuş olacaq. Bunu açıq şəkildə də yaza bilərik. Məsələn, hər biri onlar sarı, daha sonra Biri sarı, digəri qırmızı olar. Daha sonra əvvəldəki sarı, sonra qırmızı olar və ya hər biri qırmızı ola bilər, əvvəldə qalanlar. Artıq bunları yazmağınıza ehtiyac yoxdur. Baxın, son sarı ilə bitən hallarda 2 dənə yerim var və 2 dənə rəngim var deyə, rəng sayı yazıram əsasda yer sayını yazıram qövbətdə. 2 üstü 2 bizə verir 4-ü. 4 dənə hal oldu birinci vəziyyət üçün. Buraya yazıram 4-ü. Hansı ki, sonu sarı ilə bitir. İndi sonu qırmızı ilə bitən hallara baxmış olsaq, baxın 3 sən qarandaşımız var. Sonu qırmızı ilə bitib. Bu halda Baxın, əvvəldəki 2-dən yeri düzəltmək üçün 2 dənə boş şirin var, 2 dənə də rəngim. Deməli 2 üstü 2 bizə verdi 4-dür. Yenə baxın, 4-dən 4 çıxılanda nə alınır? 0 alınmış olar. Amma mən artıq bir şeyə diqqət yetirməliyəm. Bu da nə olacaq? Şərt verib ki mənə, baxın 3-dən artıq qırmızı karandaş yanaşı gələ bilməz. İndi bu şərti artıq növbəti hissələrdə mütləq düşünmək olacam. Çünki indiyədək 1, 2, 3 karandaşım olduğu halda maksimum 3 sənə qırmızı karandaş yanaş gələ bilərdi. Bu da şərtə zidd deyil. Amma 4 dənə qırmızı karandaşım artıq yanaşgərsə, 5 dənə yanaşgərsə bu hal verilmiş şərte zidd olmuş olacaq. Deməli mən artıq o şərtdə düşünməli olacam növbəti mərhələdən etibarən. İndi düşünəcəm ki, mənim 4 dənə karandaşım var. Bu aldı. İş nömrədə sonu sarı ilə bitənlərə baxmış olsak. Baxın 3 dənə yerim qalıb. Bütün düzlük variantları necə olacaq? 2-ni yazıram əsassa, yəni rəng sayı yazıram əsassa, 3 dənə boş yerim var. Onu yazıram qüvvətə. 2 üstü 3 bizə verir 8-i. Mümkün düzülüş variantlarının sayı oldu 8. Baxın, bunların hər biri qırmızı olmuş olsa belə şərtə ziddiyyət yoxdur burada. Dedik ki, 3 sənə qırmızı yanaşı gələ bilər. 3-dən artıq gələ bilməz. Deməli, bu halda şərtə ziddiyyət yoxdur. Burada oldu 8. İndi yenə 4 dənə karandaş yanaşı düzəcəm. Sonu qırmızı ilə bitən hallara baxasınız. Normalda burada neçə düzülüşümüz var? Baxın, 1 2 3, 3 sənə yerim var. 2 üstü 3 bizə neçə verir? 8 vermiş olur. Amma düşünəcəm ki, burada artıq şərtdə ziddiyyətli vəziyyətlər var. Bunlar da hansılardır? Baxın, hər birinin qırmızı olduğu hala baxmış olsaq, geridə qalan yerlər. 4 dənə qırmızı yanaşı gələr, bu da şərtdə zidd olar. Deməli, 8-dən artıq çıxazan biri. Nəyə görə? Bir dənə belə şərtdə zidd vəziyyətim var. 8-dən biri çıxmış olsan, bu mənəvələr 7-dir. Deməli, sonu qırmızı ilə bitən hallarda verilmiş şərt daxilində 7 dən düzülüşüm olur. Bu halda 8-dən mən 7-ni çıxsam alaram biri. Deməli, 4 dənə karandaşım olduğu halda, son sarı ilə bitənlərlə sonu qırmızı ilə bitənlər arasındakı fərq oldu 1. Hansı şərt daxilində? Baxın, 3-dən artıq qırmızı yanaşı gəlməməli şərti daxilində. İndi isə baxıram 5-ci vəziyyətə. Artıq burada bir qayda-qanunluq ortaya çıxacaq 5-incini də tapdıqdan sonra. İndi 5 dənə karandaş yanaşı düzürəm. İç növbədə sonu sayı ilə bitənlərə baxmış olacağıq. Sonu sayı ilə bitdiyi hallarda, baxın 1 yer, 2 yer, 3 yer və 4 dənə boş yerim var. Bu mənə nəyi verir? Dedik ki, rəng sayı yazırıq əsasa, yer sayı yazırıq güvətə. 2 * 4 bizə verir 16-nı. 16 dənə mümkün düzülüş variantım var, amma bunlardan bəziləri şərtə zidd. Bəs onlardan hansılar şərtə zidddir? İndi ona baxmış olacağıq. Baxın, ola bilsin ki, bunların hamısı qırmızıdır. 3 də nə qırmızı yanaşı gələ bilər, amma 4 də nə qırmızı yanaşı gələ bilməz. Bir dənə belə şərtə zidd halım var. Başqa şərtə zidd halım yoxdur. Çünki məsələn mən bura sar yazmış olsam belə 3 də nə qırmızı yanaşı gələr, hər hansı bir problem olmaz. Və ya sarı da burada əvvələ yazsam, yenə 3 də nə qırmızı yanaşı gələr, hər hansı bir problem olmaz. Deməli son sarı ilə bitən hallarda sadəcə bir dənə halım şərtə ziddidir. O da 4 dənə qırmızı yanaşı, yanaşı gəldiyi hal. Bu halda mən o bir halı 16-dan çıxacam, bu mənə verəcək 15-i. Deməli 15, 15 dənə hal var ki, burada Mənə verilmiş qayda-qanunlu oxla doğrudur. Hansı ki son sarı ilə bitib. İndi son qırmızı ilə bitən variantlara baxmış olsaydıq. Baxın, sonu qırmızı yazıram. İndi hal-hazırda baxmış olsaq 1 2 3 4, 4 dənə yerim var. Dediq ki, rəng sayı nəsə yazırıq, yer sayı qüvvətə. 2 üstü 4 bizə verdi 16-nı. Yenə 16 dənə mümkün düzülüş variantım var, amma bəzən də şərtə zidddir. Bu şərtə zidd vəziyyətlər hansılardı? İndi bir dəfə düşünəcəm ki, baxın Burda 3 sənə qırmızı yazıram, bir də nə sarını yazıram. Bu al şərtə zidd vəziyyətdir. Nəyə görə? 1 2 3 4, 4 dənə qırmızı yanaşı gəlmiş olur. Bu bir də nə şərtə zidd vəziyyətdir. İkinci şərtə e, zidd vəziyyət hansı olmuş olacaq? Qırmızının yanında baxın, sonu qırmızı ilə bitdiyi halda bu hissədə əvvəldə 4 dənə qırmızının gəldiyi hal. Bu da şərtə zidd növbəti vəziyyətdir. Deməli şərtə 2 dənə zidd vəziyyətim var. Mən bu 16-dan çıxacağam nə sənə? 2-ni. Bu da mənə verəcək 14. -dür. 14 dənə vəziyyət burda oldu, 15 dənə vəziyyət burdadır. Deməli 15-dən 14 çıxanda nə alıram? 1 almış olarım. Deməli 5 dənə karandaşım olduğu halda şərtə zidd vəziyyət 1 dənə olmuş olur yenə. Artıq bir qayda-qanunluğumuz var. Baxın diqqətlə baxmış olsaq 0 0 və 1-in cəmi. Bu üçünün cəmi mənə neçəni verir? Bu üçünün cəmi mənə verir 1-i. Bura yazılır 1. Növbəti yenə baxın Mən bu üçün cəmə baxmış olsam, bu mənə verəcəyi 6 dənə karandaşda olan vəziyyəti. 0 + 1 + 1. Bu mənə verəcəyi 2-ni. Deməli 6 dənə karandaşım olduğu halda, sonunda sarı ilə, sonunda qırmızı olan vəziyyətlərin, yəni sonu sarı ilə bitənlərlə, sonu qırmızı ilə bitən vəziyyətlər arasında bir fərq oldu ki. Ağar baxın, düşünsək ki 7 karandaşımız var. O zaman necə olardı? Yenə baxın, 3 dənəsini cəmi bir növbətini verəcəydi. 1 + 1 2 + 2 4. Burda olardı 4. Əgər 8 dənə yəni karandaşım olmuş olsaydı, baxın, ilk üçünün cəminə baxacağıydıq. 1, 2 və 4 cəm. Bu bizə verdirdi 7-ni. Bu şəkildə davam edə bilərdik. Bəs bu qayda qanunluğu hardan gəlir? Artıq bütün baxın, bu tip testlərdə mütləq şəkildə bir nəsəsini yazanda artıq görəcəksiniz ki, burada bir ardıcıllıq əmələ gəlir. Əksəriyyət Fibonacci və Fibonacciyə bənzər bir ardıcıllıq olur. Yəni axıra qədər testlərlə etməyinizə ehtiyac qalmır. Siz sadəcə müəyyən qədər bir yerə qədər həll edirsiniz, ondan sonra ardıcıllığı bir kənarda yazdıqda özünüz də görürsüz ki, yəni burdakı ardıcıllıq necə davam edib. Deməli, burada ardıcıllıq necə davam etdi? Məsələn, 9-cu, əgər 9 karandaşım olmuş olsaydı, necə olardı? Hansı ki, sonunda sarı ilə, sonunda olan qırmızıların fərqi. Özündən əvvəlki ilk üçlünün cəmi 2, 4 və 7-nin cəmi. Bu bizə verərdin desən, 13 vermiş olardı. Əgər 9 dənə karandaşım olmuş olsaydı, sonu sarı ilə bitənlərlə, sonu qırmızı ilə bitənlərin cəmi daha doğrusu fərqi mənə onuçu vermiş olardı. Bununla da 50-ci sualda izah vermiş olduq. Növbəti izafə videolarında görüşənə qədər hələlik